Yıxıb bu könlüm evin, eyləyib viran, getmə. Yoxumdur tabı təvan, firqətə cavan, getmə. Fəda olum sənə mən, səndən ayrıla bilməm, yəqin fərağın edər qəddim kəman, getmə. Səninlə rövşən idi qəlbim, ey gözüm nuri, güman ki təng ola bu canıma cahan, gitmə. Boyun bəlasın alım, sərf tək yıxılma, oğul, doyunca görməmişəm, getmə bir zaman, getmə. Çıxaydı kaş gözüm, görməyəydi hicranım, ölüncə bil edərəm nalə və fəvan, getmə. Sabahə dək oturub çəkmişəm cəfalərini, boyun bərabəri sənindir, əl aman, getmə. Yəqinən əl çəkəcək dostu aşinalərdən, dəli kimi düşəcək çöllərə anam, getmə. Səninlə kim, açılıb qəlbimin şükufələri, mürüvvət eylə əzizim, edib xəzan, getmə. Deyumma gözlərini qoy görüm doyunca səni, gözümdə cari edib əşk həm rəvan, getmə. Tərəhüm eylə mənə, dərdi mehnətim çoxdur, qoyub bu hicri bəla içirə natəvan, getmə.